Salam sabahınız xeyir olsun, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, xoş gördük hər birinizi hər gün yenilənən Space telekanalında həftənin birinci günü, bazar ertəsi 19 iyun tarixini yaşayırıq. Çox şükürlər olsun, sağlığımızla hər gün şənbə bazar, bir tək şənbə bazarı olmamaq şərti ilə görüşürük. Allah bu günü bizə qismət eləyir, çox şükürlər olsun. Bugün də inşallah ləzzətli bir Nuşucan verilişi izləyəcəksiniz. Çaylarınızı süzürsünüz, kofelərinizi süzürsünüz, bizə yaxın əyləşirsiniz. Bu bir saat ərzində həm mahnı oxuyacaq, gözəl söhbətlər eləyəcəyik, yemək hazırlayacaq. Bugünkü qonağım bəy əfəndidir. Hər zaman deyirəm ki, bəylər olanda mənə maraqlı olur ki, mətbəxtə görəsən necədirlər. Ona görə də sizləri çox gözlətmədən, verişimizin də vaxtı az olduğu üçün istəyirəm qonağı tez təqdim eləyim. Mahnısı gəlsin ondan, ondan sonra da gözəl söhbətlər eləyəcəyik. Çox dəyərli, çox gözəl müğənni, çox gözəl bəy əfəndi Ceyhun Həsrət bugün qonağımdır. Xoş gəlib, səfa gətirib, buyur, çox gözəl, şıq görsənirsiniz. Sabahınız xeyir. Biz davam eləyirik. Bizə yeni qoşulan tamaşaçılarımıza, bəylərə, xanımlara sabahınız, hər vaxtınız xeyir olsun deyirəm. Aa, gözəl sponsor qoşulub bizə. Nə gözəl, birazdan ətraflı məlumat verəcəm sponsorumuz haqqında. İndi isə çox dəyərli, çox hörmətli qonağım Ceyhun, xoş gəlmisən. Hər vaxtın xeyir olsun. Sən burada görməyə çox şadam, o gülər üzünlə. Xoş gəlmisən. Sən də tamaşaçılarımıza salamla. Salamlayıram Space TV-nin izləyicilərini, Aygün xanım, sizə təşəkkür edirəm ki, məni bu gözəl mətbəx verilişinə, Nuşucan verilişinə dəvət eləmişsin. Elə bir mənim evimə qonaq gəldi. Təşəkkür edirəm. Çünki mən tələbəlik... Niyə? Bismillahirrahmanirrahim. Qorxdum, mən də dedim ki, bu neydi? Necə məhəbbətlə efirə girmiş idi ya? İndi bunu necə təzdən alınırlar? Həbə, oyca. Bəli, biz davam eləyirik. Reklamlar bitdi. Biz yenidən efirdəyik. Çox dəyərli, çox hörmətli qonağımla, çox güləriz bəy əfəndi. Ceyhun, bir daha xoş gəlmişsən. Səni burada görməyə çox şadam. Tez-tez biz el şənliklərində qarşılaşırıq Ceyhunla. Həmişə bax belə üzü gülərdi. Sənə də salamlı tamaşaçılarımızı. Təşəkkür edirəm Aygün xanım. Space kanalının İzləyicilərini salamlayıram. Sizlərə təşəkkür edirəm ki, məni bu gözəl verilişinizə dəvət edəmişsiniz. Bura bizim verilişdən başqa elə bil sanki bizim öz evimizdir. Yəni sən bugün bizim evimizə qonaq gəlmişsən. Mətbəxtdə çay süz, yemək istəsən pişir, istəsən oxu. Yəni bura belə sənlikdir bugün bura. Tələbə vaxtım mətbəxə bağlı olmuşam. Özü öz başıma. Mən sualımı vermədim, artıq özü cavab verir. Buyur. Mətbəxtdə yeməklər hazırlamışam, amma sonradan indi biraz ailə filan olandan sonra biraz tənbəlliklər başlayır. Ayala tənbəllik deyil. Yox, yox, tənbəllik deyil. Artıq sən bəli, xanım ola-ola sən niyə yemək bişirəsən ki, o sənin üçün hazırlayırdı. Amma indi o olmayanda, məsələn, arasa gedib, onu məcbursan nəsə eləməyə. Bir də Allah eləməsin, bəzən görünən hamımız xəstələnirik, qızdırmamız ola bilər, onda da belə eləməyəcəksən. Dur, mənə çay ver, yemək ver, özün özü hazır və hətta xanımına da belə qulluq etməlisən. Valla, ümumiyyətlə, onu vurğulayım ki, Aygün xanım, elə yeməklər var ki, özün bişirəndə daha dadlı olur. Bilmirəm, o niyəcə. Tələbə vaxtı da elə idi. Nəsə hazırırdım, amma misal üçün mama həmişə bişirib. Mama həmişə bizdə Gəncə mətbəxidirlər. Mən Gəncədə böyümüşəm. Ona görə o bizdə dolğa, dolmalar, həmişə dadlı olub. Mamanın bişirdiyi aş biz tərəfdə çox gözəl olur. Amma düzdür, o yeməkləri demirəm, amma başqa yeməklər var ki, misal üçün mən özüm hazırlayanda daha mənim üçün xoş gəlib. O ac vaxtıva düşüb sənə. 100%. Mənim babam həmişə deyirdi. Deyir ki, hazır, məsələn, nəsə yemək hazırıb, adi bir yemək deyirəm, ay, mama necə dadlıdır, necə qəşəkdir, deyir ki, 100% çox ac olmuşlar. O ac vaxtıva necə ola bilər, ac vaxtı. O sənə daha dadlı gəlir. İştahlı gəlir. İştahlı, bəli. Alo, alo. Alo. İlhamə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Aygün xanım. Necəsiz? Xoş gəlmişsiniz. Sağ olun, siz necəsiz? Çoxsa, mən çox yaxşıyam, çox sevdiyim bir sənətçi qonağımdır, Ceyhun qonağımdır. Aygün xanım, mən cədəsə təşəkkür edəmək istəyirəm ki, siz Ceyhunu dəvət eləmişsiniz. Böyük zövq aldım, bu cilərindən, özündən. Ay can, çoxsa, hələ biraz izləyin.
bizi. Birazdan daha da zövk alacaksınız. Bilirəm. Aygün xanım, Bay Ceyhun hara, mətbəx hara. O belə biraz Bay Ceyhunun gözəl istedadlı bir insandır. Aha, mətbəx, ha ha. Ceyhunun o xatlıqlar kızının, Elza İbrahimovanın mahlarının kutlarına çok yol verdiğine göre ondan büyük zövk alıram. Bravo çok size İlhamə xanım, bravo evet. Size. O okuduğu ifalarla bilmem, ben belki de o ifadeyi bir sonra çok yol veririm. Ve onu cimri dedim, dansı da heyecanlandıram. Can, can. İlk defa deyeceğim, koşuluram. O bir sonra üz verdiğine göre, yani ki, cimri ona çok teşekkür ediyorum. Zövkünü anlıyor, muzikisi zövkünü. Çok sevdalı, talantlı, muziki duygu, çok güzel. Çox təşəkkür edirəm sizə, İlhamə xanım. Dediyiniz o sözlərin hamısı çox doğruydu. Həqiqətən də mən hər zaman qonaqlarımı elə qonaqlar seçirəm ki, onun musiqi zövqü mənim də musiqi zövqümdən üst-üstə düşsün. Yəni, bir söz tapıb danışa bilək burada. Yəni, kimisə xətirinə danışmayaq, həqiqətləri danışaq. Ona görə də Ceyhunun repertuarını çox bəyənirəm. Ümumiyyətlə, müğənni repertuar musiqi oxumaq deyil. Onun özü, mədəniyyəti, kübarlığı o qədər hamısı üst-üstə düşür ki, hamısı bir-birini tamamlayır. Və bir də dediniz ki, mətbəx ara, Ceyhun ara. Niyə İlhamə xanım? Kişi də mətbəxdə olmalıdır. Kişi də mətbəxdə olmalıdır. Mətbəx deyəndə elə bayaqdan başlamışıq, heç nəyə başlamamışıq yeməklərdə biz. Çünki musiqidən danışırıq, repertuardan danışırıq biz. Amma mətbəx verilişidir bura, bəli, bura bizim nuşucamdır. Ceyhun da xoşduyur yemək pişirmək, özü də deyir ki, təbəli vaxtım yadıma düşdü. Yəni, hər kəs mətbəxə, kişi olsun, qadın olsun, hər kəs mətbəxdə olanda özünə nəsə hazırlayır da, yəni bu normal haldır. Mən narahat olmuyor, Ceyhun çox işlətməyəcəm, çox asad yemək vermişəm ona. Təşəkkür edirəm, bax görürsən necə, bəstəkarlara qədər qeyd edirlər. Üzr istəyirəm Aycun xanım, mən də təşəkkür edirəm İlhamə xanıma. Valla sevindiricidir ki, mən ona sevinirəm ki, tamaşaçı, görürsünüz, Elza İbrahimova adı çəkdi. Bəli, əlbəttə ki. Bugünkü gündə, düzdür, həmişə özümə söz verirəm ki, efirlərdə bu mövzuda danışmayayım. Bu mövzuda danış, həmişə də danış. Amma ki, belə tamaşaçılarımız olanda, bizdə həqiqətən də mahnılar üzərində işləyirik. Doğru. Deyirik ki, misal üçün, işlədiyimiz hədər getmir də, belə deyim. Çox doğru, bəli. Çünki bu musiqilər Azərbaycanın milli musiqiləridir. Bayaq indi öz aramızda danışırıq. Sizin 2004-cü ildə Azərbaycan müsabiqəsi ölkədə böyük bir ilk yarışmaydı. Böyük bir səs yaratmışdı, bəli. Valla o illərdə fikir verirsiniz, necə gözəl musiqilər. Deməli, biz ifasılarda böyük bir günah var ki, tək özümüzü götürmürəm də, ümumilikdə götürürəm ki, biz tamaşaçıya hansı musiqini satsaq, onlar da onu alacaqlar. Tamaşaçı da onu alacaq. Biz onu təqdim edirik. Biz tamaşaçıya bunu, amma hamı bizim kimi deyil axı. Hamı bəstəkar mahnıları dediyi kimi Elza Seyidcan, Faiq Şücətdinov, xanım İsmail qızı. Yəni, bir çoxları biz o musiqilərə bəli müraciət edirik. Rəhmətli Nailə xanım Mürməmədli çox deyil. Allah rəhmət edir. O qədər var ki, yəni müraciət etdiyimiz bəstəkarlar. Amma hər kəs onları təqdim eləmir axı Ceyhun. Biz deyirik, biz onu bəli təqdim edirik, amma ən çox o bayağı musiqilər hər yerdə var. Yəni, təbii ki, onları təqdim etdiyi üçün tamaşaçı da qulağını eşidir, onu da qəbul edir. Aycun xanım, əvvəllər də olub, misal üçün o böyük sənətkarların dövründə də olub. Misal üçün Gülağa Məmmədov, Hüseyin Ağa deyək, bu illərdə Şövkət Ələv. Sadəcə olaraq indi sosial şəbəkə bir tərəfdən yaxşıdır. Bir tərəfdən də pisdir ki, belə musiqilər daha çox trend olur. Trend olur və qulaq eşidir, xoşlarına gəlir, sümüyünə düşür, başlayır oynamağa. Bilirsiniz, o İran musiqiləri üstündə, ritimləri üstündə çox sevirəm. Əslində, mən bəzən məclislərdə, o gün bir məclisdə idim, bizim mahnılarımızdır, məsələn, mən onu öyrəşmişəm öz ritmimizdə oxumağa. İran ritmində verir, məsələn, onu mən dayandırdım, deyim, çox xahiş edirəm öz ritmində. Çünki baxıram ki, o musiqi, bayatçıraz üstündə atma ritmi necə oxuyum mən? Yəni, o necə uyğun gəlir? Axı, olmur axı. Ona görə də yəni ki, hər mahnının özünün ritmi var. İran o ritmləri də gözəldir. Bəzən insanın canına o qədər xoş gəlir. Elə bil ki, sanki belə ürəyinə yayılır. Heç bir mahnı pis deyil. Hamısı gözəldir. Onu təqdim etməkdən çox şey asılır. Düz demirəm, Ceyhun? Mən ondan çox, o sözünüzdən çox razıyam ki, o musiqini çatdırmaq var. O ifa mədəniyyəti, sözlərin, misal üçün, deyilişi, düzgün deyilişi, oxunuş, musiqiyə yanaşma. Adı elə gözəl musiqi ola
bilər, onun xarakterini vermirsənsə, o mümkün deyil. Hind musiqilərini oxşayan, o ritmlərdə gəlir. Amma bəzən elə gözəl onu çatdırırlar ki, baxırsan, deyirsən, bu hind ritmidir, amma nə gözəl oxuyub. Amma bəzən də baxırsan ki, elə bərbat bir vəziyyətdə, nəsə bu durum olacaq, Ceyhun, çox olacaq. Bu vəziyyət çox olacaq. Biz, bax, mən belə qonağım olanda yemək yadıma düşmür. Çünki dərdimiz o qədər gözəl sözlər, söhbətlər eləyirik ki, Ceyhun, qutab hazırlaya bilirsən. Bax, görürsən ki, orada hazır, sənin hər şey hazırlamışıq. Bugün Ceyhun ət qutabı hazırlayacaq. Dəyərli izləyicilərimiz, xanımlarımız tərkibini xatırladıran 500 qram un, su 2-də 1 stəkan, yumurta 1 ədəd, duz 1 çay qaşığı, içlik üçün mal əti qiyməsi 500 qram, soğan 2 ədəd, duz 1 çay qaşığı, istiot 1 çay qaşığı, nar 1 ədəd, nar olmayanda onu zirincəndə əvəz eləmək olur. İnanın, mənim soyuducumda hələ də nar var, onu deyim sizə. Təsəvvür, görün, mən belə nar, amma heç ürək istəmir adamın onu yeməyə. Yəni, nar sezonu deyil də, ona görə vaxtı deyil. Hazırlanmasındakı, deməli, bizim ətimiz, hazır lavaşlarımız biz almışıq ki, çünki biz siz vaxtımıza görə, vaxtımız çox qısa olduğu üçün başlayaq, Ceyhun, bismillah deyək, əlvi yuyursan, əlvi yuyursan, gəlsən, başlayırsan. Bugün bizim zənglərimiz çox olacaq, mən bilirəm, çünki Ceyhun sevənlər çoxdur. Alo deyirəm, alo, hər vaxtınız, sabahınız xeyir olsun. Alo. Bəli. Salam, aleyküm salam. Səmimi xanım, Fahidə xanım, Gözəl xanım. Çox sağ ol. İndi də yaraşıqlı xanım. Necəsiniz, Aygün xanım? Ayca, bu sözlərdən sonra necə olaram? Çox yaxşı, təşəkkür eləyirəm. Kimdən danışıram? Mən Tərənə xanımdır, danışam. Nə gözəl, Tərənə xanım, xoş gördük. Nə yaxşı zəng vurdunuz. Buyurun, eşidirik sizi. Sizin qonağınızı Ceyhun bəyi salamlayıram. Biz də salamlayırıq sizi, bəli. Necəsiniz, Ceyhun bəy, necədir? Necəsiniz, ay Ceyhun bəy? Təşəkkür edirəm, Tərənə xanım. Siz yaxşı olasınız. Sabahınız xeyir olsun. Salam. Biz Ceyhun bəy ailəliyizə çox sevirik. Çünki mənim qızımın, bir 4 il bundan qabaq qızımın toyunda iştirak edib. Aha. Çox gözəl, nur üzü, gülər üz. Gülər üz, ay sağ olun. Çox. Biz onu çox sevirik, onun mahnılarını. Bu axı vaxtda bu reformanlar çox üstünü verir. Amma çox da gözəl alınır. Çox, möhtəşəm. Hər bir mahnıları elə ifa edir ki, belə çox əyəlidir, ürəyiniz olur. İkinci mahnı həzin mahnı olacaq. Mən istədiyim mahnılardandır. İzləyin bizi. Qarşıda... O qızın mahnısı da onun çox gözəl, o bir ifə edir qızın mahnısını. Hər halda onun qızı var, ola bilir. Onun çoxu, o mahnının çox belə yavaş, belə alabı çox tənsil edir o mahnısı. Qızın oğullar ardı. Qızın mahnım var, əbirlər. Tənəsizə. Var. Nə gözəl, əla. O axı vaxtda hələ o xanım slaydı da çalışır. Bəli. Onun tərəfində oğulları bol olsun. Amin. Çox təşəkkür eləyir Tərənə xanım sizə. Minnətdarıq. O gözəl sözlərinizə görə o qədər xoş oldu ki, həqiqətən də müğənninin hər zaman səhnədə alqışlara və bir də gözəl sözlərə ehtiyacı var. Sizə çox təşəkkür eləyirik. O dəyərinizə görə, görsən Ceyhun, səni sevirlər bax. Təşəkkür edirəm. Sonra da var, deyir ki, biz bəzən o bax, vallahi yox, var, belə musiqilər də sevənlər var, obrislər də var. Hər kəsin öz tamaşaçısı bəli, var. Bəli, üzr istəyirəm, Aygün xanım. Əlbəttə ki, gözəl musiqimizi, o zövqlü musiqiləri dinləyən tamaşaçı var. Aha. Sadəcə olaraq biz ifaçılar istəyirik ki, daha çox olsun ki. Aha. Yəni bu musiqi, o birisi bayaq vurğuladı, o İran mahnıları, iki not üzərində olan bəzi mahnılar, nə bilim, hint ritimləri filan. Bunlar həmişə olubdur. Amma bugünkü gündə onlar çoxdur da. Bu birisi musiqilər. Mən istəyərəm ki, efirlərdə bütün ifaçıların repertuarında Emin Sabitoğlu mahnıları olsun. Bayaq vurğuladınız. Məsələn, Aygün Səmədzadə, Xanım İsmail qızı, Elza İbrahimova, Tofiq Quliyev, məsəl üçün Hacıxan Məmmədovun gözəl əsərləri var. Bütün ifaçıların repertuarında olsun. Düzdür, bu birisi musiqiləri indi kiminsə qəlbində olar, ifa eləyə bilər. Amma daha çox şey yox da. Yox, sən bir şey deyim, valla biz özümüzü öldürməklə deyil. Elə onlar onu dinləyəcəklər. Bu birisilər də bunu deyiləcək, hər kəsənin öz zövqü var. Ona görə də, yəni, deməklə deyil, inan, o deməklə deyil, zövq söhbəti var. Məsələn, mən o mahnını bayağını eşidəndə necə ki əsəbləşirəm? Onlar da bizim oxuduqlarımızda əsəbləşir. Ona görə də gəlsin, ey gözəl mahnı Ceyhundan. Ceyhun, gəl bir dənə ifa elə, bir dənə gözəl, qulağımız çok gözəl sözlər eşidir, musiqi eşidir. Reklamlar bitdi və biz yenidən bərabəri efirdəyik, canlı efirdəyik.
Nuşican'ın değerli qonağıyla reklamlarda. Baxın, hələ kameraları göstərin mənim sənət yoldaşımı, görün ne inir orada. Yo, hələ qorxmayın, qızarmayayım, gözdə hələ biraz. Qəşək kutabları baxın, görün ne gecəyi hazırlayıb. İndi də qızardır. Daha doğrusu köməli şəkildə elədik. Bəli, indi Məsim Johnson yemək öz yerində mahnı haqqında danışırsın. Gözəl mahnıydı xanım İsmail qızı. Bəli, xanım İsmail qızının ətri gəlirdi o mahnıdan, həqiqətən. Salamlayıram xanım müəllimə. Mən də salamlayıram, öpürəm, çoxlu-çoxlu. Bu mahnı, mən həmişə arzum olmuşdu ki, Aycun xanım, xanım İsmail qızıdan bir mahnı ifa edeyim. Bayaq elə tamaşaçılar da zəng vuranda. Bəli, dedilər. Elə bir... An oldu ki, misal üçün xanım müəllimə mənim sosial şəbəkələrdə bu klassik mahnılardan Elza İbrahimovanın haradasa bir 10-12 mahnısını ifa eləmişəm. Aha. Emin Sabitoğlu. Bu mahnılarım hansısa biri xanım müəllimənin qarşısına çıxıb, gördüm mənə yazıb ki, mən səni kəşf elədim. Şəxsi tanışdığımız yox idi. Vallahi deyirəm, Allah şahid. Halaldır. Yəni tanışdığımız belə başlayıb. Yəni ki, bəstəkar mənə məsəl üçün yazdı, dedi ki, mən sənin səs tembrinə qulaq asdım, mən sənin səsinə uyğun, məndə bəzi mahnılar var, amma bir mahnı var ki, mən onu səndə görürəm də. Özünlə də, misal üçün, mən xanım müəllimə görüşəndə dedim, xanım müəllimə, siz həm də bir rejissorsuz. Hansı mahnını yazanda düşünürsünüz, ya bu Aygün xanımın ifasında başqa bir möhtəşəm olardı. Mən çünki çox istəyərəm, çox önəmli bir şeydir. Əvvəldən istəmişəm, amma qismət olmayıb, inşallah ki, oxuyacağım xanım görüşdük, mahnılarından. Sonra mənim əziz dostum, aranjmançı Talih Ağayev. Vav, mənim əziz dostum yox. Bütün Azərbaycanın, bütün müğənnilərin dəyərli dostudur Talih müəllim. Talih müəllim, görürsən, yatır indi. Yatmasa, hər gün çəkirik də onun adını. Hər gün. Mənim də yeni mahnımı aranjman edeyim. Sən daşmə zəhim kömür verməyəcəm. Çox zövqlü, çox peşəkar aranjmançı, piyanocu. Talih Ağayevlə getdik, görüşdük. Mahnını təqdim elədik. O da ki, mahnıya elə bir ki, aranjman elə bir şeydir ki, mahnıya can verir. Bəli. Sonra mahnımızın sözləri bizim gözəl şairimiz Vahid Əzizin. Vahid müəllim də bizim Azərstar jürimiz olub. Vaxtından... Vahid Əziz, Allah can sağlığı versin. Can mən Vahid Məmuqu da çox istəyirəm ki, hər kəsə dəstəkdir o insan. Hər kəsə. Hər kəsə. Yeni çıxan sənətçilər o qədər dəstək olub ki, çox gözəl insandır, çox. Allah can sağlığı versin. Sonra mahnın klipini də çəkdik, belə sadə. Mən birdən ona baxım, birdən yanar. Baxın, tez çevir. Aha, əla. O birisini də çevirirsən. Aha. Bəli. Ondan sonra Ceyhun, nəsə deyirdin yenə? Hə, mahnımızın klipini də çəkdik. Çələbi Media Group, Orxan Ali. Aha. Mənim özü qardaşım da rejissordur. Bu mahnıya klip çəkilib. Bu deseydin, biz görüntüləri göstərərdik. Hə, yəni, efirdə görüntülər də gedərdi. Çox yaxşı bir rolik də çəkdik. Növbət oxuyacağım mahnıda varmı görüntü? Yox, o biraz oynaqdır. Oynaqdır, hə, tamam, olsun. Mərhum sənətkarımız Məhəmməd Bağırzadənin mahnısıdır. İnşallah izləyərsiniz, dəyəli izləyəcəmiz. Sonunda səsləndirəcək. Kutabımız necədir hal-hazırda? Kutabın bir tərəfi qızarıb. Kutabımızın bir tərəfi qızarıb. Amma bir tərəfi hələ ki, nəsə bu xodu ilə... Gəl, biraz artıraq onu. Baxaq bir dəqiqə. Amma artıranda da tez-tez baxmalısan ki, yanmasın. Əla. Doğrudan da gözəl alınıb sənin ifanda. O mahnı haqqında danışdıq biz. Çox gözəl idi. Və istəyirəm ki, növbəti mahnımız haqqında danışmamışdan öncə bir alo deyim. Dəyəli izləyicilərimiz bizi izləyirlər, bizə zəng vururlar. Alo, sabahınız hər vaxtınız xeyir. Alo, sabahınız xeyir. Xoş gördük. Xoş gördük sizi, Aygün xanım. Sizi narahat eləyən sizin tərəfdarınız Nərmin xanımdır. Narahat eləmirsiniz. Xoşdur Nərmin xanım. Ümumiyyətlə, mən bütün gözəl səsləri, savadlı oxuyan müğənniləri, gözəl mahnıların olduğu kimi və ondan da artıq öz çalarları ilə ifadə eləyən xanımları bəyənirəm. Qonağınız da xoş gəlirsiniz, onu da salamlayıram. Amma Aygün xanım, sizin ifanızda olan bütün türk mahnılarını, Azərbaycan mahnılarını hamısını demək olar ki, sevirəm və özünüzün şəxsinizdə də sizə bir xanım kimi, siz çox təbii olduğunuz kimi işdən bir xanımsınız. Hər dəfə mən istəyirəm bu verilsə zəng eləyim. Elə bil ki, alınmır, ya düşə bilmirəm, ya başım qarışır bağdayam. İstərdim ki, sizin də axırda, bilmirəm, oxursunuz bu verilsə, oxumursunuz.
bir mahnı mənim üçün oxuyasınız və sizə can sağlığı arz edirəm. Necə varsınız olduğunuz kimi qalın, Allah sizə can sağlığı versin, xoşbəxtlik nəsib eləsin ömrünüzün axırına kimi. Nərmin xanım, nə gözəl, sanki belə insanın ürəyinə belə yağ kimi yayıldı sözləri. Çox, əslində, adətən tərifi çox xoşlamıram, insanı çox tərifləməzlər. Amma musiqi sardan təriflədiniz. Ona görə sizə çox təşəkkür edirəm. Nərmin xanım, minnətdaram. O təriflərə həqiqətən insan gərək layiq olsun. Yəni, bunu mənə layiqli bilirsinizsə, minnətdaram sizə, çox sağ olun. Mənim verilişimdə adətən qonaqlarıma üstünlük verirəm ifalara. Çünki çalışıram ki, yəni onlar gəliblər, onların mahnılarını eşidək. Sabah qonağım mənim müğənni olmayacaq. Sabah məni izləyin, sizə söz verirəm. Dayanmadan sizin üçün oxuyacağım sabahlarım. 3 mahnı oxuyacağım sabah. Bugünün əvəzini sabah sizin üçün çıxacağım. İzləyin, yaxşı Nərmin xanım. Sabah mütləq ifa eləyəcəm, çünki bugün Ceyhundan istəyirəm mahnı. İnşallah Ceyhun sonda bir mahnı ifa eləyəcək. Sabah söz verdiyim kimi sizə təqdim eləyəcəm. Bəli, türk mahnılarını doğru deyir də, məndən qəşək kim oxuya bilir? Bəli, həqiqətən də. Vallahi türk mahnılarını mən hamısını... Siz təvəzzükar insansınız, o bildirmirsiniz. Təvəzzüm tərifləyim, keçmişəm özümü tərifləməyə. Ona görə lazımdır, niyə də yox? Vallahi yenə qayıdacam indi bayaqki söhbətə. Qayıt, bəli. Demək lazımdır Aygün xanım. Çünki illərinizi qoymuşsunuz sənətə və yaxşı musiqiləri ifa eləmişsiniz. Zövqlü istəyir türk musiqisi, istəyir klassika, istəyir xalq mahnıları təsir. Mən bütün klassik. Bütün janrlar sizin səsinizdə gözəl alınır öz repertuarınızda. Bax, ona görə yanmayıb. Mən həqiqətən də bütün klassik əsərləri demək olar ki, çoxunu bilirəm. Qulaq asmışam vaxtında da. O əsərlər biz onlarla böyümüşük. İnanın ki, qulaqlarımdan Rəşid bəyin, Şövkət xanım, Nərminə xanım, o Akif İslamzadə adlarını Sara Qədimova adlarını çəkmədiyimizi bu sənətkarların musiqilərlə biz böyümüşük və belə də davam eləyəcəyik. Hər kəsə zövqlü musiqiləri dinləməyə arzuluyuram. Hər kəsə və Ceyhun, sənə çox təşəkkür edirəm. Yaxşı çatdırdın 2 dənə qıtamı bizim tamaşaçıya göstərəcəyik tamaşaçılarımıza. Çox gözəl zənglərimiz oldu, söhbətlərimiz oldu. Bugünkü efir möhtəşəm keçdi Ceyhun, deyimi biləsən. Təşəkkür edirəm. Çox gözəl. Auran gözəl, ifalarının gözəl, tamaşaçısının sevgisi gözəl sənə qarşı. Təşəkkür eləyirəm. Allah sizin var eləsin, verilişiniz uğurlu olsun, yəni ki, davamlı olsun, gözəl olsun, bol reytingli olsun. Minnətdaram sənə, inşallah səni dəvət eləyəcəm. Geyimimə görə təşəkkürlərim var, ST Butikə, bütün xanımları dəvət eləyirəm, öpürəm, görüşərik sabah.